Böyük Britaniya Qırmızı Dənizdə Husi hücumlarına qarşı tədbirləri gücləndirir. Hökumət Kral Donanmasının dronların vurulmasında istifadə etdiyi raket sistemini təkmilləşdirmək məqsədi ilə 405 milyon funt sterling pul ayıracaq. Bu barədə Birləşmiş Krallığın Müdafiə Naziri Grant Shapps məlumat verib. Sea Viper tipli havadan müdafiə sistemli ballistik raket hücumlarına qarşı yeni döyüş başlıqları və proqram təminatı ilə gücləndiriləcək. Bununla bağlı Avropanın raket istehsalçıları ilə artıq müqavilə də imzalanıb.